Salam, müzakirə səhvində xoş gördük hər birinizi. Bugün Azərbaycan təhsili haqqında danışacaq qonağımız təhsil üzrə ekspert Kamran Əsədovdur. Kamran bəy, xoş gəlmişsiniz. Xoş gördük. Bugünlərdə qızıl medallı məzunlarla bağlı məsələ qanun layihəsindən çıxarıldı. Ümumiyyətlə, bu məsələyə münasibətiniz? Bilirsiniz ki, Azərbaycanda qızıl medalların verilməsi 1990-cı ildən sonra dayandırıldı və 2009-cu ilə qəbul edilmiş təhsil haqqında qanunda orta təhsil məktəblərində xüsusi qiymətlərlə fərqlənən, tədrisə fərqlənən şagirdlərin bilik və bacarıqlarını qiymətləndirmək və eyni zamanda həvəsləndirmək üçün yenidən bu tətbiq edildi və 2010-cu ildən etibarən orta təhsil məktəblərində fərqlənən şagirdlərə verilməyə başladı və ən az illərdə 170 nəfərə, ən çox halda 280 nəfərə yaxın orta təhsil məktəbini bitirmiş şagirdlərə qızıl medallar verilirdi. Və bilirsiniz ki, 2009-cu ilə qəbul edilmiş təhsil haqqında qanun çərçivə qanunuydu və bunun təhsilin pillələrinə görə ayrı-ayrılıqda qanun layihələrinin hazırlanmasına ehtiyac var idi. Yəni, məktəbə qədər təhsil haqqında qanun qəbul edilib, peşə təhsil haqqında qanun qəbul edilib, indiki pillədə ümumi təhsil haqqında qanun layihəsi qəbul edildi. Və bu qanun layihəsi hazırlandıqdan sonra eyni işçi qrupunun tərkibində mən də var idi və təkliflərimizi vermişdik. Amma orada nəzərdə tutulmamışdı ki, orta təhsil məktəblərini bitirəndə qızıl medal almış şəxslər ali məktəblərə qəbul zamanı güzəşt alsınlar. Bilirsiniz ki, 2013-cü ildə ölkə prezidenti İlham Əliyevin sərəncamı ilə təhsilin inkişafı üzrə dövlət strategiyası qəbul edilmişdi. Təhsilin inkişafı üzrə dövlət strategiyasında qeyd olunurdu ki, təhsilin əhatə dairəsi genişlənməlidir və əlçatımlıq təmin olunmalıdır. Yəni biz ali məktəblərə qəbul zamanı tələbələrə güzəştləri etməliyik. Amma bu güzəştlər hansılar idi? Respublika fənn olimpiadasının qalibləri, beynəlxalq olimpiadanın qalibləri, beynəlxalq müsabiqələrin, yarışların qalibləri müsabiqədən kənar, yəni Dövlət İmtahan Mərkəzinin keçirdiyi imtahanlardan kənar həmin bir qalib gəldiklər fənlər üzrə və ixtisas istiqamətlər üzrə ali məktəbə qəbul olmaq hüququ verilməli idi. Bir az da irəli getdim müvafiq dövlət qurumu və belə bir təklif irəli sürdü ki, bu müsabiqədən kənar qəbul qaydalarını qızıl medal alanlara da tətbiq etməliyik. Əlbəttə, mən konkret faktlar üzərində bunun yanlış olduğunu ortaya qoydum. Niyə görə? 2010-cu ildən etibarən verilməyə başlayan qızıl medalları almış şəxslərin qəbul imtahanlarındakı nəticələrinə baxanda gördüm ki, onlar arasında 143 bal, 190 bal, 299, 250 bal toplayanlar var. Qızıl medal o şəxsə verilir ki, o internasional proqramını tamamilə mənimsəyib. Yəni, onun bilik və bacarıqları digər şagirdlərdən daha üstündür. Biz müqayisəni apardıq Respublika Fənn Olimpiadasının və Beynəlxalq Olimpiadanın qalibləri ilə. Respublika Fənn Olimpiadasının qaliblərinin demək olar ki, hamısının balı 600-dən yuxarıdır. Hətta aralarında kifayət qədər 700 bal toplayanlar da var. Beynəlxalq Olimpiadanın qalibləri daha yüksək balı toplayan abituriyentlərdir. Amma qızıl və gümüş medal alanlara bunu şamil eləmək olmaz. Ona görə də təşəkkür edirəm mətbuata ki, bu məsələni gündəmdə saxladı və müzakirə nəticəsində biz faktları ortaya qoyduq ki, orta təhsil məktəblərində verilən qızıl medallar obyektiv şəkildə verilmir. Orada neqativ hallar var. Burada məktəb direktorları ciddi şəkildə sui-istifadəyə yol veriblər və qanun pozuntuları məhz qəbul imtahanlarındakı nəticədə də ortaya çıxır. Yəni, buna biz testi günahlandıra bilmərik. Çünki orta təhsil məktəblərində təhsil alan şagirdlərin hamısına eyni şərait yaradılır. Amma qızıl medal alanlar digərlərindən, yəni medal almayanlardan daha yüksək bilik və bacarıqlar malik olan şəxslərdirlər. Bu o deməkdir ki, İndi də bu davam edir, yəni bu ildə müəyyən şagirdlərə yenidən qızıl və gümüş medallar veriləcək. Təəssüf ki, burada direktorlar özlərinə yaxın olan və yaxud da bu və ya digər formada hansısa nəyinsə qarşılığında öz şəxsi maraqların müqabilində həmin şəxslərə qızıl və gümüş medal alınması üçün təqdim edirlər. Təhsil Nazirliyində elə bir resursu yoxdur ki, həmin şagirdlərin 11 il ərzində imtahan nəticələrini, tədris nəticələrini yoxlasın. Çünki məktəb direktoru şagirdin qiymətlərini öz şəxsi arxivində saxlayır və istəsə 11-ci sinifə qədər 3 qiymət almış şagirdin bir gün ərzində bütün qiymətlərinin 5 ilə əvəz eləmək hüquq qüvvəsinə malikdir. Bu o deməkdir ki, orta təhsil məktəblərində verilmiş qızıl və gümüş medalların müəyyən hissəsi obyektivliyi əks etdirmir. Və burada digər bir tərəf var. Biz yalnız istedadlı uşaqlara şərait yaradırıq. Yəni, qızıl və gümüş medallarından savadlı uşaqlardır. Qoyular imtahanlarını versinlər və qəbul olsunlar. Biz qəbul imtahanlarında iştirak edib ali məktəbə qəbul olmayanlara şərait yaratmalıyıq. Yəni, əsas hissə bu olmalıdır ki, biz ali məktəbə qəbul olmaq arzusunda olan, amma bilik və bacarıqları aşağı olanlara şərait yaratmalıyıq. Təhsilin açatımlığı deyilir, bu nəzərə tutulur. Yəni,
Respublika Fənn Olimpiadasının qalibi, beynəlxalq olimpiada, beynəlxalq yarışlar, digər müsabiqələr onsuz da istedadlı uşaqlar üçündür. Amma Azərbaycanda konkret rəqəmlərə baxanda görürük ki, ali təhsilli vətəndaşların sayı olduqca azdır. Yəni, bugün ölkə vətəndaşının cəmi 17% ali təhsilidir. Bu da hər 1000 nəfərdən 124 nəfər deməli ki, dünyada ən aşağı rəqəmdir. Yəni, biz qonşu dövlətlərlə müqayisədə belə ali təhsillərin sayına görə çox aşağıyıq. Yəni, ona görə də biz ali məktəbin giriş qapılarını geniş açmalıyıq. Yəni, kim istəyirsə gəlsin, qəbul olsun. Amma təbii ki, ali məktəblərdə, bugünkü vəziyyətdə bu real deyil. Etiraf edək ki, birincisi, ali məktəblərdə keyfiyyətli təhsil verilmir. İkincisi, ali məktəblərimizdə kifayət qədər negativ hallar var. Ona görə biz ora kütləvi şəkildə tələbələrin qəbulunu həyata keçirsək, burada rektorlar, prorektorlar, dekanlar ancaq gəlir əldə edə biləcək. Yəni, onların gəliri qalxacaq. Onların belə deyək ki, maddi imkanları qalxacaq. Təhsilin inkişafı, təhsilin keyfiyyətinin artması isə təəssüf ki, baş tutmayacaq. Ona görə də hesab edirəm ki, qızıl və gümüş medalları almış şəxsən ali məktəblərə müsabiqədən kənar qəbul olmağı təbii ki, yol verilməzdir və inanıram ki, bundan sonra da bu məsələ öz aktuallığını itirəcək. Yəni, onlara verilsin qızıl və gümüş medalları, amma verilmiş qızıl və gümüş medalların hər hansı bir üstünlüyə malik olmasına yol vermək olmaz. Ölkə başçısının son sərəncamına əsasən rektorlar 5 il müddətinə seçiləcək. Bu nəyi dəyişəcək? 5 il çox da az vaxt müddət deyil. Bilirsiniz, əslində təhsildə və təhsil idarəçiliyində müddətin irəli sürülməsi gözlənilən idi. Yəni, bilirsiniz ki, bir aya yaxın bundan əvvəl ölkə prezidentinin sərəncamına əsasən Abil müəllim Məhərrəmov Bakı Dövlət Universitetinin rektor vəzifəsindən azad olundu və düzdür, mətbuatda kifayət qədər negativ hallar açıqlandı. Və mən bunun üzərinə niyə gəlirəm? Əslində, mən yenə də təkrar edirəm, gözləyirdim ki, prezident tərəfindən təhsil haqqında qanunu dəyişikliyi ediləcək və burada, çünki mətbuatda da bunu zaman-zaman səsləndirmişdim ki, birincisi, burada rektorların seçilmə və yaxud da təyin olma qaydaları dəyişməlidir. İkincisi, rektorların fəaliyyət müddəti olmalıdır ki, sizin fəaliyyətiniz dövrünün hesabatı olmalıdır. Bugün ölkədə 30 ildən çox, 25 il, 18 il, 15 il müddətində rektor kimi çalışan şəxslər var. Baxaq, bunlar rektor təyin olunanda ali təhsil müəssisəsi hansı yerdə idi, indi hansı yerdədir? 20 il və yaxud da 30 il ərzində rəhbərlik eləmiş şəxslərə baxanda görür ki, heç bir fərq yoxdur. Yəni, 10 il, 15 il, 20 il bundan əvvəl universitet haradaydısa, indi də oradadır. Deməli, bunlar vəzifədə belə deyək, yola çıxıblar, amma yolun hara getdiyini, nə qədər uzandığını bilmirlər. Ona görə ki, yol boyu hesabat vermirlər. Burada ölkə prezidenti təhsil haqqında qanuna dəyişiklik etdi. Əslində, mən gözləyirəm ki, Milli Məclis tərəfindən ümumi təhsil haqqında qanundan sonra ali təhsil haqqında da qanun qəbul edilməlidir. Ayrıca olaraq, çünki təhsilin hər bir pilləsi üzrə ayrı-ayrılıqda qanunun qəbul edilməsinə ehtiyac var. Təhsil haqqında qanun, yenə də deyirəm, çərçivə qanunudur. Burada çox məsələlər əksini tapmalıdır. Ali təhsil haqqında qanunda, ümumi təhsil haqqında qanunda və burada söhbət nədən gedir? Burada bilirsiniz ki, ölkə prezidentinin bundan əvvəlki digər sərəncamında Azərbaycan ali təhsil müəssisələrinin beynəlxalq rəqabətliyi məsələsi var idi. Bugün Azərbaycanda 50-dən çox ali təhsil müəssisəsi var, amma onların heç bir dünya reytingində yoxdur. Dünyanın minliyində yoxdurlar. Bizim 30 minə yaxın alimimiz var, kifayət qədər elmlər doktoru, professor, akademikimiz var, amma Azərbaycan alimi, Azərbaycan elmi, Azərbaycan təhsili, Azərbaycan ali təhsili dünya reytingində itibarlı deyil və bizə istinad yoxdur. Çox azdır. Bizim beynəlxalq indeksli jurnallarda məqalələrimiz çıxır. Amma çıxan məqalələrimizə istinad çox aşağı səviyyədədir. Yəni, bu il təkcə indeksli jurnallarda 184-dən çox, belə deyək ki, xüsusi məqalələr dərc olunub. Amma heç bir istinad yoxdur. Yəni, bugün bizim universitetimizə kimlər gəlir? Öz ölkəsində heç bir təhsil ala bilməyən, belə deyək ki, tamamilə aşağı bilik və bacarıq malik olan şəxslər gəlirlər bura. Amma sayı nə qədərdir? 5000. Çünki ali təhsil müəssisələrinin rəhbərləri buna qədər fəaliyyətlərinin müddətsiz olduqlarını bilirdilər. Biz belə deyək ki, siyasətə, siyasi xəttə sadiqi və əsas məsələ budur. Amma ölkə prezidenti deyir ki, sizin işiniz təkcə siyasi xəttə sadiqliyiniz getmir. Mən hər il belə deyək, büdcədən universitetlər üçün pul ayırıram. Bəs universitetlər nə edir? Universitetlər ölkə büdcəsindən pul gətirirlərmi? Xeyir gətirmirlər. Kifayət qədər ölkə büdcəsindən ali təhsilin saxlanması üçün pullar alır. Müqayisə aparaq, yenə gələcəm 5 ilin üzərinə. Azərbaycan 50-dən çox ali təhsil müəssisəsində xaricdən gəlib təhsil alanların sayı 5000 nəfərdir. Hər universitet başına 100 nəfər düşmür. Amma Türkiyənin 168 universitetinə gələn xarici tələbənin sayı 850 mindir. Ərazisi Bakının yarısı boyda, lap belə deyək, Neftçala boyda olan Singapurun
2 dənə universitetində təhsil alan xarici tələbələrin sayı 80 mindir. Bunların hər biri günə ərzində 10 dollar pul xərcləsə, görün ölkə büdcəsində kənarda nə qədər pul xərcləyir. Amma baxın, bizdə gəlib 5 min, amma Azərbaycandan kənara gedənlərin sayı nə qədərdir? 40 min. 10-15 mini Türkiyədə oxuyur. 25 minə yaxını Dərbənd, Dağıstan, Ukrayna, Rusiya, Avropa və Amerika ölkələrində. Təkcə ölkə prezidentinin rəqabətə davamlı iqtisadiyyatın formalaşması üçün, Azərbaycanda belə deyək ki, müasir standartlara cavab verən kadr potensialının formalaşması üçün 2007-2015-ci illərdə xarici təhsil proqramı var idi. O proqram çərçivəsində 3500 nəfər xarici göndərildi oxumağa və onlara indiyə qədər, 2007-ci ildən bugünə qədər 90 milyon manat vəsait sərf olunub. Yəni, kifayət qədər ölkə prezidenti təhsilə diqqət ayırır, pul ayırır. Təbii ki, bizim məqsədimiz nə idi? Ölkə prezidenti İlham Əliyevin hər bir şey dediyi kimi, biz neft kapitalını insan kapitalına çevirməliyik. Yəni, neftdən gələn gəlir daimi deyil. Neft heç də bütün ölkələrə xoşbəxtlik gətirmir. Biz ona görə gələn pulu insan kapitalına çevirməliyik ki, bizdə formalaşsın yerli kadrlar. Amma universitetlərimiz uzun müddət belə deyək ki, vəzifədə idilər və heç bir inkişaf yox idi. Yalançı tədbirlər yenə də davam edir. Bunlar 20 ildir, 25 ildir heç bir iş görmüblər. Ona görə də bunlar niyə? Ölkə prezidenti 5 il ona görə elədi ki, bu nəyi dəyişəcək? İşləməyən rektor belə 2-3 il işləməsə belə məcburdur ki, son 2 ildə yaxşı işləsin ki, ən azından ölkə prezidentinə hesabat verin, desin ki, mən bu işləri görmüşəm, mənim universitetim dünya reytinqində 3000-ci yerdə, gəlib çıxıb 2000-ci yerə, mənimlə gələn tələbələrin sayı, xarici tələbələrin sayı 100 ilində olub 300, mən universitetə, dövlət büdcəsi universitetdən həmişə aslıydı, pul alırdı, indi mən müəyyən qədər, belə deyək ki, pul qazandırmışam, təhsil xidməti göstərmişəm, digər istehsalatla məşğul olmuşam. Yəni, bu 5 illik müddət, siz yəni, bir hesabat verməyə məcbur olacaqsınız. Amma əvvəllər belə yox idi. Yəni, bu ölkə prezidenti təyin edirdi və qarşılarına hər birinin bir hədəf, məqsəd qoyur ki, siz işləyin. Amma bunlar işləmirdilər. Yəni, ancaq göründü qadrına işləyirdilər. Yenə də deyirəm, ali təhsil müəssisələri 15 il bundan əvvəl haradaydılarsa, indi də oradadılar. Sadəcə olaraq, dövlət tərəfindən, nazirə kabinet tərəfindən plan yerlərin sayı artırıb. Yəni, əvvəllər bir universitetdə 3000 tələbə qəbul olurdu, indi qəbul olur 5000. Yəni, kəmiyyətdə artım var, keyfiyyətdə artım yoxdur. Təhsil haqları belə deyək ki, 3 il bundan əvvəl 1000 manat idisə, indi olub 3000 manat. Bax, bunda artım var. Bəs 3000 manatın qabağında verilən keyfiyyət varmı? Xeyir, yoxdur. Yenə deyirəm, mən artıq növbəti gözləyəcəyim məsələ universitetlərə rektorların seçilmə və təyin olma məsələsi olacaq. Gözləyirəm ki, bu məsələ də qısa müddət ərzində həyata keçiriləcək. Çünki bilirsiniz ki, indi mövcud olan qanunvericiliyə görə, bir də üzr istəyirəm ona qayıdım ki, 5 il müddətində vəzifəyə təyin olunma yalnız dövlət ali təhsil müəssisələrinə aiddir. Özəl ali təhsil müəssisələrinə bunun heç bir belə deyək ki, aidiyyəti yoxdur. İkinci burada ciddi bir məsələ, ali təhsil müəssisəsinin rəhbərliyi ilə şəxslərin seçilmə qaydası və yaxud da təyin edilmə qaydası olacaq. Dünya praktikasında seçim qaydaları var, amma az ölkədə də, amma effektiv deyil. Mən bunu iki qaydanı, demokratik və administrativin qarışığını düşünürüm. Yəni, dünyada ali təhsil müəssisələri iki qaydada seçilir və yaxud da təyin olunur. Biri administrativ qaydadır, yəni prezident təyin edir. İkinci demokratik qaydadır, yəni seçki yolu. Amma mən bunun ortaq yolunu düşünürüm. Çünki Azərbaycanda bir dəfə Bakı Dövlət Universitetində seçki yolu ilə olub. Onda çox bərbad bir vəziyyət ortaya çıxmışdı. Ümumiyyətlə, Azərbaycanda seçki ilə rektorun təyin olması heç bir effekt verə bilməz. Birinci ona görə verə bilməz ki, tələbələr seçə bilərlər prezidenti, seçə bilərlər deputatı, bələdiyyəni seçə bilər, amma rektoru seçə bilməzlər. Çünki rektor siyasi fiqur deyil, o elmi fiqurdur. Və tələbə də həmin şəxslərin hansı elmi potensial olduğunu müəyyən edə bilməz. Bəzən belə bir qayda var ki, tələbə ali təhsil müəssisəsində müəllimi seçməlidir. Sən məni tanımadan necə seçə bilərsən ki? Yəni bu, mən sənin üçün seçki platforması hazırlayıb seçki keçirəsi deyirəm ki, ona görə də mən təklif edirəm və inanıram ki, bu qayda qəbul edəcək. Hər, yəni demokratik ilə administrativ yolun ortası. Yəni, universitetin elmi-pedagoji kollektivi və belə deyək ki, tələbə cəmiyyətlərinin rəhbərlərinin iştirak etdiyi bir seçki olsun. Ən çox yaxşı nəticə toplayan 3 nəfər prezidentə təqdim edilsin. Yəni, seçkidə olsun, seçkidə ən yaxşı nəticə göstərənlər prezidentə təqdim edilsin və prezident olan arasında bir nəfəri rektor olaraq təyin edilsin. Yəni, yeganə ən optimal yol budur və amma şərtlər nədir? Siz hesabatlı və şəffaf olmalısınız. Bu günləri ali təhsil müəssisələrinə, dövlət büdcəsindən vəsait ayrılır, tələbələrdən kifayət qədər vəsait daxil olur, yəni təhsil haqqının ödənməsindən. Amma bu pullar hara gedir? Onunla bağlı bir hesabatlıq yoxdur. Yəni, ali təhsil müəssisələrinin maliyyə şəffaflığı yoxdur. Maliyyə dövriyyəsinin hesabatlığı yoxdur.
Təsəvvür edin, müəllimlərin təhsil haqqı dövlət büdcəsinə ödənilir. Tələbələrin təqaüdləri, yəni stipendiyaları dövlət büdcəsinə ödənilir. Müəyyən sosial kateqoriya malik olan şəxslər var ki, onların təhsil haqqı dövlət büdcəsinə ödənilir. Bunlar hamısı universitetə daxil olur. Bəs universitetlər bunu nəyə edirlər? Heç nə, bəzi rektorlar restoran tikirlər, novostroyka tikirlər, maşın kolleksiyaları düzəldirlər. Yəni real vəziyyət budur. Amma bu olmamalıdır. Siz göstərməlisiniz ki, mənə tutalım. Bu illər 10 milyon qalxılı oldu. 10 milyondan mən korpus tikdim, laboratoriya tikdim, yataqana tikdim. Universitetlərimizin yataqanası yoxdur. Aydın oldu mu? Yəni universitetləri ümumən idarə edənlər təkcə 20 adam olmamalıdır. Onlar menecer olmalıdır. Yəni universitetlər menecerlər tərəfindən idarə olunmalıdır. Universitetə pul gətirməlidir. Pul deyəndə tələbələrdən semestr ərzində alınan rüşvət nəzərdə tutulmamalıdır. Yəni söhbət təhsil xidmətlərini göstərməkdən gedir. Universitetin elmi potensialı var. Tərcümə xidməti, təhsil xidməti göstərməlidir. Hətta mən nəyi təklif etmişdim? Mən universitet rektoru olsaydım hər bir tələbənin özünü tutaram. Turizmdə oxuyan tələbələri turizm obyektlərinə işləməyə göndərərdim. Təbii ki, müəyyən belə deyək ki, faiz qarşılığında universitet gəlir götürməlidir. Keyfiyyətli kadr və göndər turizm xidməti göstərsinlər. Eyni zamanda istehsalatla məşğul olanları, tərcüməçiləri, tərcümə fakültəsində oxuyanları, ərəb, fars, ingilis, onlar üçün tərcümə mərkəzi yaradardım. Həm oradan universitetə gəlir daxil olardı, həm də tələbələr qazanardılar. Siz sabah işinizi, təhsilinizi başa vuranda sizdən iş stajı işləyəndə burada bunu göstərərdiniz. Tibb universitetində oxuyanı birbaşa apar, tibbi klinikalarda işləsinlər. Yəni bütün Azərbaycan dövlət müəllimlərini, nə bilim, tarix müəllimlərini, müəllimlik ixtisasını göndər, orta məktəblərə göndər, hazırlıq kurslarına, mərkəzlərə işləsinlər. Və universitet bu xidmətləri göstərməlidir və qanunvericilik bu nəzərdə tutulur. Amma bizim ali təhsil müəssisələrimizi idarə edənlər təəssüf ki, təhsil xidmətləri göstərə bilmirlər. Xaricdə təhsil alan gənclərin çoxu sonradan diplomun təsdiq olunması barədə problemlər yaşanır. Ümumiyyətlə, bu problemin köklü həlli nədədir? Bilirsiniz, Azərbaycanda sözün həqiqi mənasında təhsildəki ən ciddi problemin başında mən düşünürəm ki, məhz diplomların tanınmasında, yəni nostrifikasiya və akreditasiyadadır. Diplomların tanınmasıyla bağlı çox ciddi problemlər var. Ən ciddi problemlər yaşanır Dərbənd, Dağıstan, Ukrayna və Rusiyada təhsil alanlarına bağlı. Birinci, ona görə ki, orada semestrin müddəti Azərbaycan qanunvericiliyi nəzərə tutulmuşdan azdır. Yəni təsəvvür edin ki, Ukraynada qiyabi semestr 7 gündür. Amma Azərbaycan qanunvericisi nədir? Bizi izləyən bütün valideynlərə deyirəm ki, əgər övladlarınız Dərbənddə, Dağıstanda, Ukrayna və yaxud Avropada təhsil alırsa, qiyabi təhsil alanlar mütləq şəkildə həmin ölkənin ərazisində 15 gün olmalıdırlar. Əyanı təhsil alırlarsa 90 gün semestr ərzində. Qiyabi təhsil alanlar 15 gün, əyanı təhsil alanlar 90 gün həmin ölkənin ərazisində olmalıdırlar. Hətta onların semestrləri bir həftədə eybi yoxdur. Bir həftədə boş gəzməlidirlər. Niyə? Onlar ölkəyə qayıdıb gələndən sonra diplomların tanınması zamanı nostrifikasiya idarəsi sərhəd xidmətindən sorğu göndərir ki, bu ölkənin ərazisini həmin nə qədər tərk edib orada olub. Əgər sizdə müddət 15 gündən azdırsa, sizdən imtina olunacaq. Düzdür, dünya praktikasında belə bir şey yoxdur. Amma etiraf edək ki, bir adam 4 gün ərzində 70-80 krediti mənimsəyə bilməz. Yəni, hətta ən yüksək bilik və bacarığa malik olan şəxslər qısa müddət ərzində onları mənimsəyə bilməz kreditləri. İkincisi, biz bilirik ki, Ukraynada, Belarusiyada və digər Azərbaycanla eyni səviyyədə olan ölkələrdə təhsil o qədər yüksək deyil. Məsələn, Ukraynada təhsil alanların böyük əksəriyyəti semestri pulla verirlər, nənəsi yola verirlər. Və onların kimlərdirlər? Birinci bax, xarici təhsil almağa kimlər gedir? Azərbaycanda da qəbul imtahanlarında yetərli bal toplaya bilmirlər və valideynləri nə olursa olsun sən tələb olmalısan deyə göndərdilər ora. Gürcüstana, Ukraynaya ən çox bulardı. Türkiyəyə niyə getmirlər? Çünki Türkiyədə semestrdə pul verə bilmirlər, tapışdıra bilmirlər. Təsəvvür edin, Türkiyədə 15 min Azərbaycanlı oxuyur. Bir il ərzində deməli 3500-4000 nəfər qəbul olur. Onun 3000-dən 1000 nəfəri bir kursa keçə bilmir. Qalırlar, çünki onlar ciddi tədris qruplar. Amma Ukraynada necədir? Poçtdan pul göndərirlər, adam keçir ikinci kursa, gedirlər bir həftə orada gəzirlər. Təsəvvür edin, diplomların tanınması vaxtı soruşurlar ki, bunlardan universitetin neçə binadan ibarət, mən neçə mərtəbəlidir, bilmir. Universitetin hansı küçədə yerləşir, bilmir. Ukraynada təhsil alıb soruşur ki, sən elmi rəhbərin, diplom rəhbərin, qadın idi, kişi idi, bunu bilmir. Təbii ki, bunların diplomlarını tanımaq olmaz. Amma hansı dildə təhsil almışsan? Deyir, rus dilində. Adam rus dilində özünü təqdim edə bilmir. Təbii ki, bunların diplomları tanımamalıdır. Yəni, bu adamlar Ukraynaya hər il kifayət qədər pul aparırlar. Mən təşrif eləmişdim ki, gəlin belə eləyək. Bu çox ən optimal variant budur. Çünki Azərbaycan 2001-ci ildən itibarən qanun layihəsi qəbul edib. Əslində biz bu qədər nə mülki məcəllədə, nə də digər qanun verici aktlarında müddət məsələləri yoxdur. Sadəcə qanun inzibati xətalar məcəlləsi və mülki məcəllədə tənzimlənir deyə
Ona görə müddət məsələsini mütləq şəkildə qoyublar. Mən aidiyyəti dövlət qurumlarına təklif eləmişdim ki, gəlin belə eləyək. Dünya reytinqində ilk 500-də olan universitetdə təhsil alan Azərbaycanlıların diplomlarını avtomatik olaraq tanıyaq. Amma burada bir maraqlı bir məqam ortaya çıxır ki, əgər biz dünya reytinqində ilk 500-də olan universiteti tanıyacaqsa, bizim universitetlərimiz ilk 1000-likdə yoxdur. Belə çıxır ki, biz öz diplomlarımızı tanımayacaq da. Amma bu təbii ki, özümüz ayrı. Etiraf edək ki, bunlar ölkədən kənara gedirlər. İkincisi, bu problem olaraq qalacaq. Düşünürəm ki, əvvəllər diplomların tanınması zamanı, yəni söhbət gedir 3 il, 2 il bundan əvvələ qədər çox neqativlər var idi. Korrupsiya, rüşvət, bu və digər qeyri-qanuni yollar, amma son bir neçə ayda bu aradan qalxıb. Tam şəffaf keçirilir və keçən il 2017-ci ildə 1500 yaxın şəxsin diplomunu tanımasından imtina olunub. Amma biz imtina etməyən insanları bədbaxt edirik. Çünki niyə? Bu 4 il vaxt itirib, 4 il ərzində Azərbaycandan kənara kifayət qədər pul axın olub və bunlar davam edirlər. Yenə də deyirəm, yeganə çıxış yolu biz müəyyən kriteriya müəyyən eləməliyik ki, bütün valideynlərə deyək ki, biz sizin diplomlarınızı birbaşa o halda tanıyacaq ki, siz dünya reytinqində ilk 500-də təhsil almışsınız. İkincisi, sərhəd və dil məsələnizdə problem olmasın. İxtisas məsələsi o problem deyil. Bəzən bu nostrifikasiya idarəsi adamların ixtisasını soğur. Məsələn, oxumusan menecmentdə, gəlir sənə menecment verir. Sual verir ki, minə bilirsən. Ay qardaş, sən ki, öz universitetində oxuyanlar normal bilik və bacarığı malikdirlər ki, inanın, tam səmimi deyirəm, xarici təhsil alanlarla müqayisədə ölkədəkilərin bəziləri ondan da bərbad vəziyyətləri təhsil. Məsələn, konkret rəqəmlərə deyək ki, Azərbaycan universitetlərinin məzunlarının cəmi 42% işlə təmin olunur. Əmək bazarında işləmir, 58% işləmir. Deməli, sizin keyfiyyət göstərinizin 50%-in aşağındadır. Sizdə bu qədər bərbad vəziyyət olandan sonra siz xarici necə qəbul edə bilərsiniz? Aydın oldu mu? Yəni, burada ən azından bunların 4 illik ərzətinə hörmətlə yanaşmaq lazımdır. Əgər orada oxuyublarsa, müddət varsa, müəyyən qədər ölkənin dilində özünü təqdim edə bilirsə, həmin adamları tanımalıyıq, biz diplomlarını tanımalıyıq, çünki təhsilin əlçatımlığı təmin olmalıdır. Və yaxud da biz Azərbaycanda ali məktəblərin plan yerini artırmalıyıq ki, bu adamlar ölkədən kənara pul aparmasınlar. Bu maddi axındır. Bu beyin axınıdır, ölkədə gender bərabərliyin pozulmağıdır. Gedirlər sağ olsun, Ukraynada, Gürcüstanda müəyyən xəstəliklərə tutub gəlirlər ölkəmizə. Yəni, bunların qabağını almalıyıq. Bu, ölkədən kənara bu dəqiqə 40 min adam o təhsil alır. Bu gün ərzində, ay ərzində nə qədər vəsaitin xaricə getməyi deməkdir. Aydın oldu mu? Yəni, bu ciddi problemdir. Düşünürəm ki, məhz qeyd etdiyim məsələlər tətbiq edilməyindən onlar ölkəyə gəlməlidir. Ən azından biz onları bura pervod eləməliyik, köçürmələrini yata keçirməliyik ki, belə deyək ki, mali axının qarşısını alaq. Zaten biz onları 4 ildən sonra tanıyacaq. Burada digər bir boşluğu da deyim, son olaraq bu məsələlə bağlı. Xaricdə təhsil alan şəxslər, məsələn, 2018-ci ildə bu il kimsə girib Ukraynaya, Dərbəndə, Dağıstana, hansısa bir ölkəyə, gəlir hərbi komissarlığa, ali təhsildən sənəd verir ki, mənə 4 illik möhlət ver. Səfərbərlik dövlət komitəsi, yəni hərbi komissarlıq, ona 4 illik möhlət verir. Amma 4 ildən sonra dövlətin digər qurumu onun diplomunu tanımır. Necə olur? Siz 4 il bundan əvvəl bunu tanıyıb, buna 4 illik möhlət vermirsiniz. Amma 4 ildən sonra diplomu tanımırsınız və hərbi xidmətə gedir, natamam təhsil, yəni orta təhsildir kimi. Ali təhsildir kimi getmir. Yəni burada boşluq var. Əgər siz həqiqətən də tanımayacaqdırsa bunu, öncədən eləməlisiniz ki, adamlar 4 il ərzində vaxt itirməsinlər. Yəni kifayət qədər vaxt itir, vəsait itir və nəticədə siz buna problem yaradırsınız. İnanın, hər il ən aşağısı 1500-2000 nəfər müraciət edən diplomu tanınmır. Bu, çox ciddi rəqəmdir. Kamran bəyə təşəkkür edirəm, vaxt ayırıb suallarınızı cavab ediniz. Buyurun, mən təşəkkür edirəm sizə. Sağ olun. Bugünlük bu qədər, əziz tamaşaçılar. Bugün Azərbaycan təhsili haqqında danışdıq. Qonağımız təhsil üzrə ekspert Kamran Əsədov idi. Sağ olun, salamat qalın.